Напишите аккуратным почерком рассказ по картинке. Шекель üzrə hekayə yazmamız lazımdır. Gəlin baxaq, necə yaza bilərik. В воскресенье ребята поехали покататься на велосипедах. Базар günü uşaqlar velosipedlə gəzməyə getməyə qərar aldılar. После прогулки они вернулись домой. Gəzintidən sonra onlar evə döndülər. Мама встретила их, onları anaları qarşıladı. Она испекла вкусные пирожки. O dadlı kökələr bişirmişdi. Ребята сели за стол. Uşaqlar masa arxasına keçdilər. На стол мама поставила тарелку с пирожками. Она столun üstünə kökələrlə dolu boş qabı qoydu. Потом она налила в стакан молоко. Sonra o uşaqlara stəkanlarına süd töktü. Bu haqda kiçik bir hekayə yaza bilərik.